Xəbər artist Nigar Şabanova boşandığını açıqlayıb. Məlumata keçməmişdən öncə kanala abunə olmağı unutmayın. Axşam az xəbər verir ki, ifaçı qonaq olduğu Səhər mərkəzi verilişlərində Nigar Şabanova boşanıb sualını cavablayıb. O, əlində tutduğu yalan və doğru yazılmış fələkləri əvvəlcə yan-yana qoysa da, daha sonra boşandığını etiraf edib. Qeyd edək ki, əməkdar artist Nigar Şabanova, hərbiçi Xəyyam Qarağözov ilə ailəli idi. Onların nikah mərasimi 25 oktyabr 2021-ci ildə baş tutmuşdur. Cütlüyün toyu isə 2-ci Qarabağ müharibəsi şəhidlərinin ilindən sonra olmuşdur.